Təsəvvür edin, evdə xəstəniz can çəkişir. Siz də təcili tibbi yardım çağırıb kömək gözləyirsiniz. Gələn həkimlər də maşında əyləşib, özlərini heç nə olmamış kimi aparırlar. Soruşan lazımdır, sizi bura niyə çağırıblar? Bu mənzərə sözsüz ki, hər kəsə pis təsir edər. Binəqədi rayonu Gülüstan qəsəbəsi 2-ci mədən 166-cı korpusdan kanalımıza göndərilən videonu ölkə səhiyyəsinin pasportu mühür adlandırsaq yanılmarıq. Bu video ağ xalat giymiş səhiyyəmizin qara üzüdür. Çox danışmayacağım. Biləcəri xəstəxanasının məsuliyyətli işçilərinin göstərdiyi səhnəciyə diqqət edin. Şərhə ehtiyac yoxdur məncə. Polisi bura. Siz vətəndaşı təhqir edirsiniz, çağırın polisi bura. Çağır gəlsin bura. Çağır. Buyurun, özləri eşidirlər. Mən eşidirəm, çağırın bura. Siz vətəndaşla bir danışığınızı bilin sonra. Ora polis gələcək. Xanım, nətər o şey olur ki, həkim deyir ki, mazgı xarab eləyir burada. Sən nə deyirdin bir axı ki, harada sus? Mən harada sus? Deməliyə ehtiyarım çatır. 5 dəqiqə. Sən bizi niyə təhqir edin? Sən bizi niyə təhqir edin? 45 dəqiqə skor maşını gələndə nə deməliyəm? 103 şikayət edən. Mən eləmişəm 103 şikayət edin. Bizə niyə izadını tutursan? AP deməliyəm də 45 dəqiqə gəlir maşı. Olsan başa düşünmürsən sən. Sən mənə dedin sonra 5 dəqiqə çatıram, dedim hə yaxşı oldu. Nəsə dedin? Nəsə dedin? Nəsə dedin? Nəsə dedin? Sən də sək ki, nasıl kavı gətirəcə bura? Nasıl kavı? Çəkin. Gəl. Gəl, skor gətirin, götür, nasılka gətirin, götür xəstəni. Şoförə bu qəlini alıb çəkir ki, arvadda verir. Sən çatırsan burada, yoxsa şəkil çəkən oturma. Şüphəyə oturmuşsan burada. Ay, gətirin. Bu sənin vəzifə nədən ibarətdir? Yer verirsiniz, mən onları aparım 6-5 yıxıya. Ay, həkim hələ orada gör nə günə qalacaq. Ay, qardaş, gətir, nasıl kan gətir, xəstəni götürür. Ay, sürücüyəm, mən həkim deyəm. Nasıl kan kim gətirməlidir? Xanım, nasıl kan kim götürməlidir? Gətir, nasıl kan gətirin? Gətir, nasıl kan gətirin? Ağ, içəridə xəstə öldür, deyirsən ki, nə işiniz var? Aşı, bir qoy yer alsın, ay, dədə qoy. Ağ, alacaq da, maşına gətir bu. Sənin işiniz müdaxilə eləyə bilərim. Deyirəm, nasıl kan gətir, qoy bura. Sən nə deyirsən? Sən həyətlə skorun. Hə, gətir bura. Nasıl kan gətir bura? Mən qışqıra-qışqıra danışıram. Danışıram, mənlə qovla danışma. Nasıl kan götür gəl bura. Nasıl kan gətir bura. Sənin vəzifə borcundur. Sən, mən vətəndaşımı səndən tələb edirəm. Vəzifə borcundur. Xoşun gəlmir işləmə bu işlə. Sən kimin vəzifəsidir, sol gəlsin bura. Mən vəzifəmdir. Hüququ qəşəyim, çox gözəl hüquqlarınızı tanıyırsınız. Get gətir. Nəyi gətirin? Sən... Sən nə gündəsən ki? Bizim icazəmiz yoxdur. Kimin icazəsi yoxdur? Mənim icazəm yoxdur. Mən götür, mənə versin. Mən sənə kömək eləyə bilərəm. Ver bura. Mən də qoyuram bura. Get götür. Mənə vermirdin, get götür onu. Mən şey, nasılka verir ki, sən get gətir. Gedin götür. Mənim nasılka daşımağa xəstədir. Kimin, kim götürməlidir? Yox, mənim vəz. Kim götürməlidir? Da qərdəşim də 100-100-sə diginəm. Abi, 100-100 skor maşınında durur. 100-100 skor maşınında durur. Abi, yetimizdir, müdürümüzdir bizim. Onda iki dənə şey, nasılka daşıyınca hərbi maşında. Aynen, başa düşmüşəm, aynen. Get götür, dağlar. Gedin, nasılkanı götür, gəl. Get götür. Hə, götür. Mən kömək edirəm. Geç gətir. Xəstəxanaya xəstə içəridədir, oturub buna bax maşında. Söz söhbətin yeridir, özümüz aparaq da. Gəl özünü qoyaq aparaq. Burada nə var bəyəm, uzaq qal, nə var bizim xəstəmizdir də. Ay, yoxa görürsə oturub maşında ağır. Mən deyirsən, çəkdin mi? Maşın nömrəsini götürdün mü? Gəldiyi vaxtı bilirsən mi? Kamranın maşına qoy, apar barınızı gəl. Zəng elə ver güzükçiyə. Sizin at familiyanız nədir? Zəng elə ver güzükçiyə. Aa, göstərin, nə? Qabağını göstərin. Qadaş, qoy gəlsin, mayın eləsin. Apar, apar. Ben nasıl kanım? Götür gəl. Gelip birbirimizden şikayet eləyəsin.